uşaqların məhkəmə qətnaməsini məhkəmə alimin kəsibdir. Cavabdə Həmidov İsmail Fərzəli oğluna mən pulumu ala bilmirəm. Fərlərlə axtarış elan olunubdur. Şöbəsi ona parmaq arası baxır. Kanalımıza müraciət edən Mingəçevir şəhər sakini Elmina Həmidova bildirir ki, onun 2 övladı var və məhkəmə Həmidov İsmail Fəzailoğlunun aliment ödəməsi haqqında qərar versə də 2 ildir övladına aliment ödəmir. Vətəndaş əlavə edir ki, ümumi məbləğ artıq 4000-dən çoxdur. Şikayətçi kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək kömək istəyir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. İki yana az yaşlı uşağım var. Uşaqların məhkəmə qətnaməsini məhkəmə alimin kəsibdir. Cavabdə Həmidov İsmail Fərzəli oğluna mən pulumu ala bilmirəm. Xahiş edirəm, aidiyyatı orqanlar mənə kömək eləsin. Dəfələrlə axtarış elan olunubdur. Axtarış üzrə qərar verilibdir. Yəni polis şöbəsi ona parmaq arası baxır. Müəyyən yerlərlə gizlənir, müəyyən yerlərdə yaşayır. Yeri məlum olan kimi zəngilərimizin xidmətinə. Yeri harda olsa deyirəm, bir yarım saatdan bir gəlirlər. Gələndə də məsələn bağlı yerisi deyirlər ki, biz oranı açamırıq. Əlimizdə sanksiya yoxdur. Gəlirlər, çox ləngidirlər. Gəlib çıxanda məsələn arxa qapıdan qaçır, yaxud balkondan hoplanıb qaçır. İcra probasiya sağ olsun dəfələrə kömək elədi. Eynur müəllimə təşəkkürümü bildirirəm ki, yəni bu işə layiq yanaşmır, çox məsuliyyətli yanaşırlar. Artıq ikinci ildir ki, mən 4000-dən artıq öz alimentimi ala bilirəm. Qarşı bizdənir, deyir ki, pulumuz yoxdur, öz ticarət mərkəzimiz var, özümüzə məxsus. Bazarımız nə vaxt satılacaqdır, onda da pul verəcək, pulumuz yoxdur. Bankə borcumuz var, yeməyə pul tapırıq, çörəyə pul tapırıq, halbuki o boyda ərazi hamısı onlara aiddir. Özü deyirsən, deyirlər, yerində gedək gətirək, hardan alaq, səbir eləyin, düzələr. Tutulsa gən olacaq, deyir, pul verəcək sizə. Pulları yoxdur, yazıqdır, səbir elə, görək nə olur, nə inir. Yəni belə-belə tamam temaya uyğun olmayan sözlər deyilir. Xahiş edirəm xalqımdan, ölkəmdən mənə kömək eləsinlər.